Selam dostlar. Binance borsasının mobil telefonlarda necə istifadə edilir, necə alış-veriş edilir, onu seyir etmeye çalışırıq. Deməli, üçüncü hissəsinə gəldik. Deməli, telefonumuza yüklədiyimiz Binance proqramını ən aşağıda Home və Market bölmələrini izlədik əvvəlki videolarda. İndi isə Trade bölməsinə gəlirik, üçüncü bölməyə. Bu trade-də əsasən biz alış-verişlərimizi burada edirik və bütün satışlar, alışlar burada həyata keçirilir. Deməli, trade bölməsində iki hissədən ibarətdir: buy və sell. Buy almaq istəyənlər, sell isə satanlardır. İndi telefonumuza bir e-mailimiz də mesaj gəldi ki, bizim əvvəlcə göndərmiş olduğumuz Ethereum tam bizim hesaba oturub, artıq Binance-dəki hesabımızda gəlib Ethereum-lar. Gəlin dostlar bir göz ataq. Deməli, biz full hissəsinə giririk və yuxarıda görürsünüz ki, artıq əvvəlcə 0-0 idi betəcilərin sayı, indi isə artıb. Deməli, bizə 0,46 Ethereum gəlib, bu da 96 dollara yaxın eləyir. Yuxarıda isə bunun həm də Bitcoin dəyəri göstərilir. Bizim aşağıda Bitcoin-imiz olmasa belə, əsas pul, elektron pul kimi Bitcoin-ə, ümumi Bitcoin olaraq qiyməti yuxarı göstərilir. Onun aşağısında isə dollardan neçə dollarda bizim coin-imiz var, o qeyd olunur. Dostlar, gəlin belə bir şey eləyək. Əlimizdəki Ethereum-u gəlin canlı olaraq Bitcoin-ə çevirək. Siz də bunu şahidi olasınız və bir praktikanız da olsun. Deməli, bunun üçün nə edirik? Market bölməsinə giririk. Market bölməsindən biz, deməli, əlimizdəki Ethereum-u Bitcoin-ə çevirmək istəyirik. Bitcoin-i tapırıq. Bitcoin-i buradan axtarırıq. Ethereum-a görə Bitcoin-i tapırıq. Ethereum-u seçirik ən yuxarıdan və bu Bitcoin-i axtarırıq. Buradan tapa bilmədi. Gəlin belə eləyək. Yuxarıda sağ hissədə bu arama hissəsi var. Oradan yazım, daha rahat olsun bizim üçün. Deməli, orada yazıram. Bitcoin, yox, səhv yazdım. Ethereum və BTC yazmam lazımdır. Bəli, aşağıda çıxdı. Ethereum Bitcoin-ə görə qiyməti çıxdı burada. Deməli, trade bölməsinə gəldik dostlar. Bu bölmədə əsas iki xana var. Yaşıl və qırmızı xanalar. Yaşıllar almaq istəyənlərdir. Qırmızılar isə satmaq istəyənlər. Deməli, bizim əlimizdə 0,46 Ethereum var. Biz onu Bitcoin-ə çevirmək istəyirik. Bu aşağıda sağ tərəfdə deməli, yaşıl olanlar almaq istəyənlərdir, onların təklifləridir. Yuxarıda isə satanlar, hansı qiymətlə satmaq istəyirlər, o təklifi yazıblar. Deməli, baxın, burada ən böyük təklif, deməli, verilir. Biz birbaşa satmaq istəyirsək, onun üzərinə vura bilərik. Burada vuranda bizə deyir ki, əlinizdəki Ethereum-lar 25%, 50%, 75% yoxsa 100% hamısını satmaq istəyirsiniz, onu soruşur bizdən. Biz deyək ki, 100% seçək. Baxın, ikinci bir təklif gəldi alıcıdan. Artıq biz o ikinci təkliflə yazaq ki, boş-boşuna ucuz satmayaq. Və deyirəm də, bu alanlarla satanların təklifləri üstə düşəndə artıq həmin coin alınmış və ya satılmış olur. Dostlar, bak, görürsünüz, yenə bir yeni bir təklif gəldi. Və biz o təklifə görə yazırıq və aşağıda ən son təklifi seçirik
və 100%-i seçdik. Yəni hamısını satmaq istəyirik və sell düyməsini basırıq. Sell düyməsini basan kimi bizə nə qədər Bitcoin gələcək onun altında göstərilir. Biz test satılsın deyə sell düyməsi basırıq və satılmış oldu. Artıq fikir verdiniz, aşağıdakı bu Ethereum-lar artıq Bitcoin-a çevrildi. Dostlar, bu işləri görəndə o aşağıda həmişə 1-2 dolarlıq Ethereum-lar qalır, o sizi qorxutmasın. Daha sonra biz onu deyək ki, Binance-in öz coin-ləri olan BNB-yə rahat çevirə bilərik. Dostlar, yenə deyirəm, burada biz sell eləyib Ethereum-u Bitcoin-ə çevirdik və burada kiçik bir rəqəm qaldı. O axırda onu toplu olaraq Binance-in öz coin-ləri olan BNB-yə çevirə bilərik. Onun haqqında da sizə izahat verəcəm. Biz eyni olaraq eyni səhifədə eyni anda əlimizdəki Bitcoin-ləri Ethereum-a çevirə bilərik. Əlimizdəki Bitcoin-ı Ethereum-a çevirəndə onda biz hardan alacağıq o Ethereum-ları? Burada gördüyümüz qırmızı hissədən seçib almamız lazımdır. Yəni, satanlardan almamız lazımdır. Təbii ki, biz bunu elə etmək istəmirik. Yəni bunu etməyəcəm indi. Biz bütün gördüyümüz bu işlər, hansı işlər görmüş, neyləmiş, bu hamısı burada qeydiyyatda aparılır. Və yuxarıda bax, order, diqqət edin, bax, ən yuxarıda order history yazır. Ora girdiyimiz zaman, deməli biz hansı saatda nə iş görmüşük, deməli 0-dan 10-da, 131-dən, deməli qiymətdən bu qədər Ethereum-u Bitcoin-ə çevirmişik. Hamısın burada qeydiyyatı aparılır. Dostlar, indi gəlin əlimizdəki Bitcoin-lə marketdən başqa bir coin alaq. Mən Tron alacağam. Tron coin-ü deməli buradan axtarıb tapmaq lazımdır. Yenə deyirəm, axtarmamız üçün yuxarıdan BTC-ni seçirik. BTC-nin qeydi və BTC-yə görə biz Tron-u axtarırıq. Daha rahat tapmaq üçün biz yuxarıdan arama sitəsindən Tron-u yazaq və görürsünüz Tron-un BNB-yə görə, Bitcoin-ə görə, Ethereum-ə görə və dollara görə aşağıda qiymətlər çıxdı. Biz BTC olan sitəsini seçirik. Belə bir səhifə açılır. Bu səhifə analiz hissəsidir, dostlar. Yəni, bu coin-in biz burada analizini gördük. Deməli, hal-hazırda bu coin 0.00000362 satoshi eləyir. Satoshi də Bitcoin-in, deyək ki, qəpik olan hissəsi deməkdir. Və dollar cinsindən 0-dan 100-dəki dollar eləyir, onu göstərilir. Burada biz aşağıda qrafiklərə baxıb Tron-un indiyə qədər keçirdiyi dövrələri görə bilirik. Burada anlıq olaraq Tron-un qiyməti nə qədərdir, onu baxa bilərik. Əlavə olaraq bizim burada belə bir imkan saxlayıb ki, bunun bir saatlıq, günlük, həftəlik Tron-un qiymətlərini görə qrafik üzərində. Burada bir M-yə seçdiyimiz təqdirdə biz dəqiqəli, 1 dəqiqəli, 5 dəqiqəli, 15 və 30 dəqiqəli qiymətlərini görə bilirik. Bir H-yə seçdiyimizdə bir saatlıq qiymətlərini görə bilirik. Bir D-yə seçdiyimizdə bir həftəlik, aylıq qiymətlərini görə bilirik.